Sabah ithalcıdan bir efir açacağız. İnşallah değerli tamaşaçılar, sabah ithalcıdan da bir efir açacağım. Çoktan da onun götünü kim şişirdi? Çünkü okumamıştan qabaq onun götü üçlü taxtaya oxşuyurdu. Mənə artıq məlumat gəldi. Aytacla bağlı məlumatlar bilirəm, nələr bilirəm, nələr yazıbdı. Qubada iki qız atası olan birisi ilə sevişir. Deyir, ərimdir, qan su yerinə axır. Bu dəhşət, dəhşət, dəhşət. Nə bilirsiniz atın, nə bilirsiniz göndərin. Mən sabah Aytacdan da bir efir açaram. Quru qurbağa oxşuyur. O biraz sulu qurbağa biraz vidd olur. Sifətinə baxsan ki, quru qurbağa oxşuyur. Götün də şişirdi, belə mınlar da şişirdi, yup yumru, tarantula götü kimi. Belə, oxumağı da göt günündədir, ancaq götünə görə baxırlar onu. Ancaq götünə görə. Yəni sabah onun da iynəsini vuracağım, narahat olmayın. Artıq xəbərlər gəlir mənə, sabah iynəsini vuracağım. Neyse, deməli bu, değerli vətənlərim, değerli soydaşlarım, gəldi. Başlayaq, Aytac. Öz de Aytac özü bilmir ki, Aytac'ın en yakın adamı bu haberleri mənə verir. Aytac birisi de tozdu, tarantula götü var ya, bile balaca oynadır götünü. Oxumağa zadı yoxdur ha. Axır vaxtlar çıxır TikTok'a, Türkçülər zadda koşulur. Belli, siz şarkıçısınız, şarkıçı deyəndə bu xətirinə deyir. Mən sanatçıyım, sanatçıyım deyir, sanatçı. İndi gəl sana sanat öyrədəcəm ben. Deməli, keçək biz buna. En yakın adamı mənə çatdırıb, ama mən onu deyə bilmərəm. Qabil Türkoğlu, Aytac Toğuzlu'nun hayat yolundan danıştınız ve Aytac Toğuzlu'nun artık Vasif Quba'da, Quba rayonundan, yani Quba'da Qubalıdır deyəsən de, yok, yoksa Quba'dan evlendi, o Vasif'den danışmıştım da mən. Hemen o Vasif artık evinde kırgındı, evde kırgın gedir. Salam olsun Qabil Bey'e, Vasif'in ailesinde ailem karışık birbirine. Ailem deyib bir-birinə. Vasif iş adamıdır. Deməli, bax bunu saxlayırdı. Daha doğrusu, əslindən saxlamırdı. Əslində, klientə çıxardırdı. Birisi de acı bir qəhbəylə de salam sağ ol eləyəndə, bir otel aparanda bir qəhbənin sırası deyir, mənim oğlanım polisdir və yaxud mənim ərim polisdir, məni saxlayan polisdir. Deməli, Vasifin ailəsində ailəm qarışıb bir-birinə. Aytac Tovuzlu ailəni dağıdır. Hətta Vasif iki uşağından belə üz çevirib uşaqları yemek belə düzəlməli tapır. İş adamını elə günə qoyub ki, cadu ilə, əməldən, o tarantula götünlə iş adamı iki balasını atıb orada qalıb. 9 avqust doğum gününü qeyd etdi. Cəllabadlı Vasif, hə, Vasif Cəllabaddan da Qubadan evlənib. Cəllabadlı Vasif güya əridir. 5000 ilə 10000 arası pul xərcləyibdi. 5000 ilə 10000 arası pul xərcləyib. Təkcə restoranda 5000 manat pul ödəyibdi. Vasifin Quba rayonunda iki qızı acından ölübdü. Gör nə təri cadu əməldən Qabil bəy bunu ələ alıbsa Aytac Toğuzlu. Düzdür, Aytac Toğuzlu daha yüksək adamlarla da cinsi əlaqəyə girsə də, amma oğlan kimi bunu çox sevir. Vasif Aytaca 4 dənə Prius maşınları alıb. Vasif Aytaca 4 dənə Prius maşını alıb. Yəqin ki, Aytac Toğuzlu danışıb ki, Qabilin kartına 200 manat pul atsam, sevincindən şıllaq atacaq və ona mənim məlumatımı kim deyibsə, o adamı mənə deyəcək. Neyse, Vasifdən ailə qırır axı bir-birini. Söhbət düşəndə bir məclisdə də bir üstü, bir üst balaca stolda, orada elə mənim adamım oturubdu. Deməli, deyib ki, bu nədir? Qabil elə məlumatlar dedi, ha, dəhşət açıqladı da, ailə qırır bir-birini. Vasifdən danışırlar, bu adamlar da var qıraqda. Deyib ki, Qabil mənim yerimdir. 200 manat kartına pul atsam deyir, şıllağa atacaq və o məlumatı kim deyibsə mənə çatdıracaq. Aytac. Aytac Toğuzlu. Sən 200 manat yox, 200 milyon da, 2 milyard da, 2 milyard da pul versən, nə o İlhama yalatdırıb nağarı versən, sən mənim bir kəlmə ölərəm mən bir cümlə sir vermərəm. Bir cümlə sir verəmərəm. Kim olur olsun? Zəif adam, güclü adam kim olur olsun? Anası Abu Həyat, Tarantula götünü oxşayar götü olan, götünü birisi de onun Aytacın götünü əvvəl göstərmişdim de sizə, əvvəl oxumamışdan qabaq. Üçlük taxtı yoxşu, bax belə üçlük taxtıya. Üç barmaq götü yoxdur, bax belə. Yandan baxanda, yandan, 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 bax üçcə barmaq götü var. Üç barmaq, taxta deyilə, bax belə taxta. Yəni adam
Götünü düzeltirdi, anası her yerde deyir ki, kızım götüne maya koydu. Anası, bu hayat, yani afet danışır ki, Cuya, Prezident İlham Əliyev buna, bu hayata, yani benim kızıma ve mənə İlham Əliyevin büyük simpatiyası var. Her yerde danışır ha. Neçə dəfə İlham Əliyev bizi narahat edib, gör nə deyir ha. Aytacın anası o rayon adamları deyə öz kurguna nə danışır ha, nə danışır ha. Deyir ki, İlham Əliyev neçə dəfə bizi narahat edibdi. Bizi görüşə dəvət eləyibdi, süfrəyə, yeməyə dəvət eləyib. Bizlə nahar eləmək istəyibdi. Bir dəfə də deyir, Aytacın ad günündə deyir, prezident mənim dəvət eləmişdi. Deməli, Aytacın bir başqa bir ad günündə, bu sonuncu ad günündə Vasiflə Aytacın atası eyni stolda əyləşiblər. Vasiflə Aytacı saxlayan Vasif var ha. Vasiflə Vasif Aytacı saxlayandı. Nəysə, Aytacın atası bir stolda əyləşiblər. Hamıya da məclisdə kürəkənim deyə təqdim ediblər. Tanış edibdi. İki qız balası Vasifin acından ölür. Deməli, İlham Əliyevdən çörək yiyib işlər prezident ailəsindən. Prezident ailəsi bizi çox sevir. Dəhşət. Deməli, canlı yayım açır, türkləri də qoşulur ora. Aytaca, sən müğənnisən, müğənni misin deyir türklər. Bu da acığına gəlir, deyir, mən sanatçıyım, sanatçı. Ad günündə, küçədə, tində, zibil yeşin, nəsə, dəyərlən vətən, dəyərli soydaşlarım, bu görürsünüz ki, bu Aytac Qancıqoviç, hansı ki Tovuzludur, mənə sadəcə o yer elədi ki, Qabilin kartına 200 madın. Hə, mənim Qabil hələ yaxşı tanımırlar, bunlar. Dəyərli soydaşlarım, başqa xəbərlərimizi verirəm mən sizə. Yallah, getdik bir xəbər də çatdırım sizə.